Adətimiz belədir ki, hər bayram verilişində sizə xarici səfərlərdən birindən təklif. Bu dəfəki bayram verilişində xarici səfərə çıxa bilmədiyimizdən planetlər arası səyahətdən söhbət açılır. Bəli, bu yaxınlarda təklif qrupumuzla Marsdan yenicə qayıtmışıq. Bilirəm. Bir qədər dodağınız qaçdı, üzünüzdə təbəssüm göründü ki, necə yəni? Bir şey ictimai nəqliyyat tapıb buradan Qabıllıya gedə bilmirik. Bunlar da başlayıb ki, Mars belə gəldi, planet belə getdi. İnanmısınız, mən onda orada bir əhvalatçı danışım, onda görəsiniz doğrudan Mars. Valla Mars deyəndə elə uzaqdan parıldamağa bir qətiyə də dəyməz. Elə gördüyünüz kimi bizim yer kürəsinə bənzəyir, amma orada bir dənə icadxana var. Mən o icadxanadan söhbət edəcəyəm. Dedim, icadxanaya Marsın kəllalı alimləri yollar. Onlar bütün problemləri icad yolundan həll edirlər. Amma o qədər yorğun və salğındılar ki, nə müsahiblərini etməyə, nə də onların sözünə cavab verməyə taqətləri yoxdur. Bunun üçün gərək bunlara xüsusi vasitələrlə, məsələn, bizlə təhsil edirsən ki, onlar sənə cavab verər. Mən bu vasitədən istifadə edib, onların birini açdım. Zəhmət olmasa deyək, hazırda siz hansı icad üzərində istəyirsiniz? Mən 8 ildir ki, xiyardan günəş şüaları almaq layihəsini hazırlayıram. Bu şüaları ağzı ki bağlanan qablada yığmaqla qışa saxlayıram. Qış soyuq və qarlı olanda bankaları açıb havalı qızdırırıq. Daha qazanlı halaları yandırmaq üçün mazlusa ehtiyac qalmayacaq. Ancaq xiyar ehtiyatı az və baha olduğundan xarici şirkətlərimiz gərək yer sürəsi ilə müqavilə bağlasın. Digər alim torpağı donuzların köməyi ilə şumlamaq icraat üzərində istəyir. Zəhmət olmasa deyəsiniz, bu icraatın üstünlükləri nədən ibarətdir? Bu üsul əkinçiləri çotan almaq, yanacaq işlətmək məsafəsindən qurtaracaqdır. Bunun üçün sullanacaq, torpağın hər 6-7 metrində yerə xurma bastırılır ki, bunları da donuzlar çok hoşlayırlar. Onlar bu hurmanı tapmaq üçün torpağı eşib əkinə yararlı hala salırlar. Eyni zamanda torpağı, tarlanı gübrəliyirlər. Bəli, bu fikirdəyiz ki, bu üsul torpaq islahatını başa çatdırmağa imkan verəcəkdir. Şumlanmış torpaqlara tut açacağız. Artıq bu barədə bizim çox reklamlarımız var. Məsələn, tut kimi ol. Təbiətin bu oğlan vaxtında, bu gözəl vaxtında, bu çiçəklərin, tumurcuqların az qala çiçəyə dönən bir vaxtında təbiətin qoynunda əyləşmiş bir ruhani diqqətimi cəlb elədi. O çox dərin fikrə getmişdi və mən onu dindirmək üçün izlədim. Zəhmət olmasa deyin, siz hazırda nə üzərində istəyirsiniz? Mən Allah Taala'nın köməkliyi ilə donuzu darıdan çıxarmaq üçün saat yazıram. Çünki məmləkətdə donuz o qədər çoxalıb ki, darı və buğda zəminlərində doluşur, əkinləri zayi edir. Bir tərəfdən də dovanda, digər tərəfdən zəminlərə doluşurlar. Tarixi təcrübə göstərir ki, bunun bir əlacı var, o da cadudur. Bu üsul əvvəllər də bəlliydi. Belə ki, bir vaxtlar düşmən ordusunun başçısı Merkuri'də bu cadının təsirinə düşmüşdür. Sırf aşıqlarında onun dili bağlanmış, ağzı əyilmiş, iki koçmuş gəmisi göydə partlamışdır. Aman Allah. Ordusuna isə qaşınma düşmüşdür. Belə ki, düşmən qaşına işğal etdiyi zonadan qaçıb getmişdir. Mars'ın
lider gülleri öz yerine kaçmışlar. Başa düşüyorsun, öz yerlerine kaçmışlar. Allah Allah, ben bu sözler ondan eşiden kim onun karşısında diz çöktüm ve yalvardım ki o sırada ne olar bir denesine de bize yaz. Sosyoloji tədqiqatlar laboratoriyasında bir yığın alim çalışır. Onların hərəsi bir problemlə məşğul olur. Və mən məmləkətin vəziyyəti ilə tanışdıqdan sonra təbii suallar yarandı. Aya, bu məmləkətdə əmək haqqı vur tut 10 günün çörək puluna gedir. Və bu qalan günlər bu maslı yazıqlar nə ilə dolanır? Ət yemirlərmi, qət yemirlərmi, paltara hardan pul tapırlar? Xülasə, bu suallarla mən üləmalara müraciət elədim və hətta onları bizlədim. Lakin heç birindən cavab çıxmadı ki, çıxmadı. Xülasə, suallar, amma çox təəssüf ki, cavablar yoxdur. Mən bir şey şükür elədim. Çox yaxşı ki, bütün bunlar Marsda baş verirdi. Və nə yaxşı ki, Mars yer kürrəsi bizim gözəl yer kürrəsi deyil.